Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, İranlı həmkarı Məhəmməd Cavad Zəriflə telefon danışığında Suriya və Liviyadan silahlıların Dağlıq Qarabağda münaqişəyə cəlb edilməsi təhlükəsini xüsusi qeyd edib. Nazirliyin rəsmi səhifəsində Moskva və Tehranın Dağlıq Qarabağ münaqişəsi zonasında görünməmiş gərginləşmə ilə bağlı ciddi narahatlığı ifadə edilib. Nazirlər danışığı əsnasında Suriya və Liviyadan qanunsuz silahlı qruplaşmaların münaqişəyə cəlb edilməsi təhlükəsində vurğulayıblar. Lavrov Rusiyanın həm milli potensialında, həm də ATƏT-in Minsk qrupu üçlüyü çərçivəsində bölgədə sülhün əldə edilməsi üçün intensiv səylərini qeyd edib. Nazirlər bir daha qonşu Azərbaycan və Ermənistanın oynaya biləcəyi vacib rolu vurğulayıblar, deyə məlumatda qeyd olunub. İran və Rusiyanın Xarici İşlər Nazirliyi rəhbərləri yenidən aralarında danışıqların olması barədə razılığa gəliblər. Nərmin Aydınqızı, Baku TV.